Sahir bayramı her gün sizinle. Şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olan. Dünya deve diyecek sözüm. Koşul bize ve şahit olursun. Her ekstresi burada seslenen. Tam samimiydi bizim sohbetler. Tamaşaçılarımız, hoş gördük her birinizi. Yeni geldik Dünya Televiziyası'nın efirinə. Bəli, geldik ve bu əməkdaşlarımızla bir yerde 2 saat yarım evinizde, ailenizde qonaq olacaq. Bugün de burada canlı ansamblımız olacaq. İsmailı'dan təşrif buyurublar. Çok mühteşem bir heyetle birazdan sonra burada görüşecek. Ama elə indi başlayar başlamaz. Elbette ki, mən sizə öz teşekkürlerimi bildirmek istedim. Teşekkürlerim kimedir? Teşekkürlerim elbette ki, giyim keçimime göre zızan kişi giyimlerine değil. Bak, bu güzel giyimleri benim için alan. Burada hanımlarımız göz qamaşdırırlar. Geyimdən danışdığım bir də geyimlə girdilər. İnşallah bizim əməkdaşımız, proqram direktorumuz Elnarə xanım Eminovanın artıq yaxın günlərdə bir partlayış toyu olacaq. Bugün xınayaqçısı da. Bugün xınayaqçısı möhtəşəm, Hürrəm Sultan oxşuyursunuz. Elə bir ki, sarayda, bax, xınayaqda dolanda belə olar da. Kəşki sizi efirə göstərə bilərdim. Kəşki. Super yaraşır. Hə? Süper, süper. Çok beğendim. Öz geyimlerim de bana bugün Zozan'dan değil. Ben teşekkür ederim. Demeli İstanbul'dan bu geyimler benim için gelip Lale Hanım'a teşekkürümü bildirin. Elle güzel geyimler gönderip bana Lale Hanım. Kızın yadından çıkıp eşyalarımın yarısı kalıp orada. Bax var denen Samir. Bak, böyle güzel ayakkabılar alıp benim için. Nadir göstererek. Bu güzel ayakkabılar, ondan sonra bu güzel köynek, yaraşır da bu uşağa, ne istesen yaraşır. Ben de balaca uşaqlar kimi bugün bu aldıkların tez eynime giyinip gelmişim ki size təqdim edem. Lale Hanım, öpürüm seni, Allah seni var eləsin, ürəyincə versin. Çok sağ ol, çok teşekkür ederim sana. Çok, yani senin için giyindim bunları ki sana benim dikkatim... Yani bu meselelerde en qədərdir. Ve ben hatırlatmak istedim ki, birazdan sonra bizim burada çok güzel konaklarımız olacak, canlı musiqilerimiz olacak. Yani buna göre narahat olmayabilirsiniz. Ama ben demeli saç düzümüne göre de usta Miriye teşekkür edeceğim. Mir ustamızın eli qolu var olsun. Her zaman benim qulluğumda dayanır. Hürmetli tamaşaçılarımız, bir məqamda vurgulamak istedim ki, bizim bugünleri programımız tam farklı bir tərzdə size təqdim olunacak. Baş sponsorumuz elbette ki Patron Günə Baxan Tumlarıdır. Silik Flaster Maya Divar Örtükləridir. Sponsorlarımız Milano Hospitaldır, Marbok Tikorilla Mağazalar Şəbəkəsidir, Silik deməli, Enis Təmizlik Dünyasıdır, Avista Grup məhsullarıdır, ondan sonra Xəlifə Şadlıq Sarayıdır. Sponsorlarımıza sonsuz təşəkkürlərimi bildirirəm. Deməli, alanda, dadanda siz marketlərdən
patron günə baxan tumları almalısınız. Dadına ləzzətinə söz ola bilməyən patron günə baxan tumları bütün hər yerdə satışda var. Məsəl üçün, dünənləri biz Kürdəmirdən gəlirdim. Yolda marketlərin birinə döndüm. Orada, inanın səmimiyyətimə, təsəvvür edir ki, qoyulə əməkdaşlarımız da bilsin. Marketdə çox günə baxan tumlar var idi. Hamısı belə vitrin dolu qalmışdı. Gəldim, dedim, harada da patron almırdım ha. Sadəcə olaraq maraqlanırdım orada. Gəldim, gördüm, patron hamısı satılıb. Bir dənə qalan, o balaca 20 qəpiliklər var, balaca, onlardan idi. İki ədəd də 4D qalmışdı. Və mən marketdən soruşdum, dedilər ki, 4D dayanmır. Gələn kimi hop verib aparırlar onu. Dəniz tuzunda qıvrılıb axı, hədiyəlidir axı. Çərəzlər, çipslər, məktəbli kökələr, suxariklər, məcən patron dad mənbəyidir, ləzzət mənbəyidir. Buyurun, patron dadın, patron alın. Təşəkkürlər. Silk plaster, maye divar örtükləri, bilirsiniz ki, bunlar maye aboylarıdır. 300-dən çox rəngi var, Rusiyadan Azərbaycan bazarına idxal olunur. Kimin evi nəmişlikdirsə, kimin divarlarında nəm varsa, kimin evləri nəm çəkirsə, onlar bir mənalı olaraq, bax, silk plaster maye divar örtüklərindən alsınlar, istifadə eləsinlər. Bir paçka 4 kvadrat yarımdan çox divarı görür. Bir paçka qiyməti bilmək istəyirsinizsə 10 manatdır. Nəmişlik, rütubət, divarın künclərində qaralmalar, göyərmələr, kağız aboylar atır bəzən, bəzi hallarda. Bax, bu şeylər sizin başınıza gəlməsin deyə silk plaster alın, istifadə edin. Mən niyə eniş təmizlik dünyasından danışmayayım ki? O eniş təmizlik dünyası sizin, bizim evimizin təmizliyinə xüsusi nəzərə diqqət edirlər. Divan kresloları gəlirlər evin içində müşfiq. Cəmi cümlətanı 60 manata təmizləyirlər. 60 manata. Təsəvvür edirsiniz? 60 manata divan kreslonu təmizləyirlər. Ətirləyirlər, yuyurlar, qurudurlar. Elə bil ki, bu dəqiqə mebel mağazasından alıb evə divan kreslo qoymuşsan. Bax, o dərəcədə. 60 manata. Stolları, stulları təmizləyirlər. Ondan sonra xalçaları neçə təmizləsələr yaxşıdır. 2 manat 50 qəpiyə. Pərdələr, tüllər 6 manata təmizlənilir, quru təmizləmə. Sonra yorğan, döşək, yastıq. Vay, nə gəldi təmizləyirlər. Çirkli nə varsa gözünüzə dəyirsə, hamısını təmizləyirlər bunlar. Otellərdə, restoranlarda, şadlıq saraylarında gəlirlər yeri qəşəng, yerindəcə, yerdən qopartmadan, yerindəcə təmizlik işi aparırlar, gedirlər kvadratı 3 manata. Təsəvvür edirsiniz. Çox ucuzluqdur orada qiymətlər. Təşəkkürlər Enes təmizlik dünyasına. Azərbaycanda təmizlik şirkətləri çoxdur, amma Enes-dən həqiqətən də yoxdur. Enes-dən danışdım, Milano Hospital-dan danışacağım. Bütün növ xəstəliklərin müayinə və müalicə üçün belə deyək də, gedə biləcəyiniz yeganə ünvanlardandır. Avropa standartlarına uyğun şəkildə təmir olunub və belə deyək də, tibbi texniki avadanlıqlarla təchiz olunub Milano Hospital. Deməli, cərrahiyyə şöbəsi, diagnostika şöbəsi, laboratoriya, ən düzgün laborator müayinələr məhz Milano Hospitaldadır. Hər halda getməyə, görməyə dəyər. Bütün növ estetik, plastik əməliyyatlar Milano Hospitalda həyata keçirilir. Onurğa xəstəliyindən əziyyət çəkənlər, sümü ağrılarından əziyyət çəkənlər, Səriyyə xanım sizin yolunuzu gözləyir. Cinsi infeksiyon, cinsi zəiflik, bu bir problemdir. Artıq ona görə də bu problemi gedin Milano'da aradan qaldırın. Təşəkkürlər Milano Hospitala. Danışacağım sizə Xəlifə Şadlıq Sarayından. Şahlara, sultanlara layiq bir məkandır. 500-600 nəfərlik böyük salı, 300-350 nəfərlik kiçik salı. Xəlifədə toy edənlər bilirlər ki, oranın toyunun misli bərabəri yoxdur. Milli və Avropa mətbəxinin gözəl təamları, peşəkar musiqiçi və çəkiliş komandası. Orada toy edən kəslərə, gəlinlərə belə samballı bir boyun bağı, samballı elə belə nazik qızıl səp yox, samballı bir boyun bağı. Ondan sonra
Mən özüm də oradayam sizin toylarınızı idarə etmək üçün. Yəni hər axşam xəlifədəyəm. Seçim edəndə mən orada xəbər alın ki, mən də sizin toyunuzda, sizin toylarınızda doğrudan da iştirak edim. Xəlifəyə təşəkkürlər. Onun üçün mikrorayonda yerləşir. Buyurun, gedin xəlifəyə. Və danışım sizə Avesta qrupdan. Avesta qrupun şampunlarından alın istifadə edin. Saça tökülən insanlar bir mənalı olaraq bu şampunlardan istifadə etsinlər. Onlayn, yəni aşağıdakı nömrələrə zəng vurursunuz, gətirib evə çatdırırlar. Saçınızı nə ilə gəldi, necə gəldi, yum-yum. Çünki sonuçta zərbə sizə dəyir, saçınız tökülür. Üz kremləri, üzdəki bütün qırışları, o fəsadları aradan qaldırır. Bax, bu problemlə qarşı-qarşıyasınızsa, siz bax bu kremlərdən alıb istifadə edə bilərsiniz. Üzdəki bütün qırışları bir dəqiqə ərzində yuxa çıxardır bax bu kremlər. Zəng vurun, gətirib çatdırsınlar evə. Eynəklər. Eynəklərimizi görürsüz. Gözünüzün mənfi müsbətini aşağıdakı nömrələrə bildirirsiniz. Gözünüzün zəiflik dərəcəsi. Bu eynəyin qabıdır. Bu da eynəyin özüdür. Bax, bu qaydada yapışdırırıq gözümüzə. Hara istəyirsiniz, yapışdırın. Avtomobilinizə yapışdıra bilərsiniz. Ondan sonra uşaqlarınızın gündəliyinin üstünə yapışdıra bilərsiniz. Uşaqlarınızın çantasına yapışdıra bilərsiniz. Hara istəyirsiniz, yapışdırın. Qabın deyirəm. Bax, qabı buradadır. Bu da kleydir. Yapışdırdıq maşına və salam. Yəni, gözdən düşmə ehtimalı da sıfırdır. Kolonkalar. Müşük, mənim telefonum haradadır? Yox, telefonum oradadır, zəhmət olmasa gətirin. Bu kolonkalar, bax, arxadan işləyir. Görürsünüz. Bunun arxasına əlinizi belə vurursunuz. O dəqiqə başlayır işləməyə. Harasa istirahətə gedirsiniz. Yəni, bu sizin işinizə yarayacaq. Baxaq, nadir. Wi-Fi-siz, Bluetooth-suz, yəni elektrik cəryanı olmadan. Tamam, gördünüz. Buyurun, sifariş verin, gətirib sizin evinizə də çatdırsınlar. Və mən danışmaq istəyirəm. Mən danışmaq istəyirəm sizə Marbuk Tikurila mağazalar şəbəkəsi məhsullarından. Divar kağızları, divar boyaları ilə yanaşı, bax, bu cür kimyəvi vasitələr də orada satışdadır. Gördüyünüz bu kimyəvi vasitələr vasitəsi ilə evdə listurlarınızı, hamam otağında duş kabinalarınızı, aspirator, qaz filtrlərinizi, pəncərələrinizi, ondan əlavə mebellərinizi, ləkə düşmüş pal-paltarlarınızı, yəni söhbət tekstildən gedir. Bax, bu cür kimyəvi vasitələrlə yuyub aradan qaldıra bilərsiniz. Nömrələri aşağıdan görürsünüz. Buyurun, zəng vurun, sifariş edin. Biz reklamlara ayrılırıq. Efirimizdə reklamlardır. Reklamların ardınca davam edəcək. Bizdən ayrılmayın. Qutunu açın və az miqdarda götürüb qapağı bağlayın ki, qurumasın. Beləliklə, bir qutunu 3-4 dəfə istifadə edə bilərsiniz. Az miqdarda götürərək gözlərinizin altına incə şəkildə sürtün. Götürdüyünüz miqdarın hamısını cildinizə sürtməyin. Kremin 10-15%-ə qədəri cildinizin üzərində qalmalıdır. Çünki krem qurduqca öz təsirini göstərməyə başlayır. Bunun üçün 1-2 dəqiqə qədər gözləməlisiniz. Mən indi vaxtı başladıram. Siz nəticəni gözlərinizlə görəcəksiniz. Ageless-i makiyajınızdan əvvəl və ya sonra istifadə edə bilərsiniz. Ancaq ilk başda lazım olan digər baxım kremlərini istifadə edin. Baxın, nəticə göz qabağındadır.
Saçlarınızı bəyənmirsiniz. Çox incədilər, çox qısadılar, cansızdılar. Hər şeyi yoxladınız, ancaq işə yaramadı. Niyə? Çünki yaşlanırıq. Saçlarımız tökülməyə başlayır. Bəzən onlar yenidən canlanır. Saçlarımız yenidən canlandıqca, əvvəlki kimi güclü ya qalın olmur. Artıq bir həll yolu var. Accelerate 35. Kişilərlə təcrübə zamanı onların saçlarını kəsdik. Bir tərəfinə spreyi sıxdıq, digər tərəfinə isə yox. Diqqət eləyin, 14 gündə inanılmaz nəticə, 268% dolğunluq. Qadınlar isə saçlarının uzanmasını istədi. Bir tərəfə Accelerate... Haraya apardın, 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 apardın.
eşki hara aparırdın? Apardın apardın, ne yapardın? Perişan bir eşki hara aparırdın? Apardın apardın, hara aparırdın? Perişan bir eşki hara aparırdın? Apardın apardın, hara aparırdın? Perişan bir eşki hara aparırdın? Teşekkürler, teşekkürler, teşekkürler. Buyur gel Anar Priyev. Hər vaxtınız bir daha xeyirli uğurlu olsun əziz tamaşaçılarımız. Xoş gördük hər birinizi. Salamlayırıq. Ekran qarşısında bizi izləyən, bizi gözləyən tamaşaçılarımız. Bax elə bu məqamda mən istəyirəm ki, sizə söyləyim ki, biraz da ekrana yaxın əyləşin, biraz da efirinizə yaxın əyləşin. Çünki canlı ifaları ilə bu günləri Anar Priyev nəğməli qonağımızdır. Və bugün burada bütün ifaların hamısı canlı-canlı olacaq. O səbəbdən də siz o canlı musiqiləri dinləyə-dinləyə düşünürəm ki, zövq alacaqsınız. Tamaşaçılarımız bəzən şikayətlənirlər, bəzən deyirlər ki, Samir bəy, niyə müğənni, məsəl üçün, fonoqrama oxuyur? Toyda da belə deyirlər, efirdə də belə deyirlər, amma indi bir də görürsən ki, biz israr eləyirik, bir də görürsən, müğənni israr eləyir, ya deyir, istəyirəm ki, öz mahnılarımı oxuyam. Biraz anlaşılmamazlıq yaranmasın deyə biz hər kəsin istəyinə uyğun şəkildə yəni o işi, o məsələni həll edirik. Anar Priyev nəğməli qonağımızdır və bax bu gördüyünüz studiyamızdakı ansamblda Azərbaycanımızın bəli, İsmailı bölgəsindən təşrif buyurublar. Şirvan instrumental ansamblı. Baxın, görün, nə səl gəlir. Mən həmişə o diqqətimi çəkən birinci növbədə ansamblın geyim kecimidir. Geyim kecimidir və maşallah musiqiçilərimizin hamısı çox səliqə səhmanlıdırlar. Deyir, görünən dağa bələdçi lazım deyil. Hələ baxanda bilinir ki, siz işinizi sevən, işinizi istəyən musiqiçilərsiniz. Hamınız xoş gəlmişsiniz. Özünüzü burada çox rahat, bir balaca düzdü yuvanmışsınız deyə. Mən də təlaş içində oldum, siz də təlaş içində oldunuz. Yəni canlı efirdə. Özünüzü indi də artıq rahatam. Özünüzü öz evinizdəki kimi hiss eləyin. Yəni, hiss eləmin ki, burada studiyadasınız, qonaqsız, yatsız, çox səmimi, çox sərbəst. Anar, necəsən, nə var, nə yox? Salam, Samir bəy. Əvvəla, mən sizləri salamlayıram. Dünya TV-nin bütün əməkdaşlarına dərin təşəkkürümü bildirirəm. Burada əziyyəti keçən hər kəsə dərin minnətdarlığımı və təşəkkürümü bildirirəm. Doğrudan da bu kanal, Samir bəy, baxımlı bir kanaldır. Təşəkkür edirəm. Həqiqətən deyirəm, bölgələrin hansı tərəfə gedirsən, maşallah, açıq görürsən, Dünya TV-yə baxırlar. Maşallah olsun. Dünya TV-nin rəhbərliyinə şəxsən, Ramiz müəllim, o gözəl insana təşəkkür edirəm. Çox sağ olun. Çünki nəyə görə, Samir bəy? Bizi kimi gənc müğənniləri tanıtdırırsınız, cəmaatımıza sevdirirsiniz. Bəlkə, valla, elə insanlar var ki, bizləri görməyiblər. Artıq biz belə verilişlərə, canlı proqramlara çıxandan sonra bizləri toy məclislərinə dəvət edirlər. Biz də bu işlə fəxr edirik. Bu günləri özümüzə borc bildik, ay Samir bəy ki, yəni sizin dəvətinizi qəbul elədik, böyük bir məmnuniyyətdir, biz bura gəldik. Sizlərə təşəkkür edirəm, Samir bəy. Anar, musiqiçilərimiz kimlərdir, unutmamış, yaddan çıxmamış, xahiş edirəm ki, onları bax bir-bir, gəl o başdan başlayaq. Gitara ifaçısı kimdir? Gitara ifaçısı Cahangir Nuriyevdir, Cahangir müəllim bizim dəyərli qardaşımız, dəyərli sənətkarımız. Sintetizator alətində Kamil Zöhrab. Sintezdə Kamil Zöhrab, arxada Udarnik, o cavan oğlan kimdir? DJ Qafqaz deyirlər el arasında, Qafqaz müəllim da adı, adı Qafqaz. DJ Qafqaz. DJ Qafqaz, eşq olsun. Xoş gəlmişsiniz. Və təbii ki, nağır alətində də bizim gözəl sənətkarımız, dəyərli sənətkarımız Amir qardaşımızdır. Və təbii ki, ikinci sintezator alətində Ruslan qardaşımız, bizim gözəl sənətkar Ruslan Əhmədov və bizim ansamblımızın rəhbəri, gözəl sənətkar, doğrudan qarmonun şirmayı dillərində bizlərə musiqiləri gözəl çatdıran, dəqiq çatdıran sənətkarımız Məhəmməd müəllimə təşəkkür edirəm. Xoş gəliblər, hər biri. Səs rejissorumuzdakı dəyişilməzliyini qoruyur, saxlayır da Oqtaydı. Oqtayın işini çox bəyəndiyimə görə mən hər zaman Oqtayla çalışıram, Oqtayla işləyirəm. Birazdan sonra mətbəximizdə Carulla da olacaq, Carullanın da o gözəl təmları ilə sizi tanış eləyəcək, bu birazdan olacaq. Deməli, dünənləri təsəvvür edin ki, yeriniz məlum, Kürdəmirdə idim. Orada çox mühtəşəm bir el şənliyinə dəvət almışdıq, elə biz də ansamblımızla. O qədər gözəl təəssüratlarla qayıtdım. Dünəndən dilim ağzıma sığmır. Evdə gəlmişəm, evdəkilərə danışmışam. Yəni, inciməsinlər elə paytaxtda və yaxud digər şəhərlərimizdə. Bir də görürsən ki, elə toylar olur ki, adam belə məyus qalır. Məsəl üçün, mən dünən Kürdəmirdə elə bildim ki, nə bilməyim, hardayam, o qədər gözəl səliqə səhmanına. Bir insan gəlib musiqiçiyə yaxınlaşıb mahnını dəyişdirmir.
ki onu oynamıram, bunu oynamıram, mənim havam çal, filan şeylə, çox səliqəli. Əvvəla ziyalı kollektiv idi, orada mən salamlayıram Kürdəmir rayon 2 nömrəli, 6 nömrəli orta məktəbin bütün kollektivlərini. Bax, buradan da Ruhin bəyə, o Sankt-Peterburqda yaşayır, ikimiz iki qardaş əl-ələ verdik, oto idarə elədik. Həzrət bəyi təbrik edirəm, onun nişanlısı artıq dünəndən dünya evinə qədəm qoydular. Lalə xanımı təbrik edirəm, xoşbaxt olsunlar. Rasim müəllimə deyirdim ki, gecəmizin sponsorudur. Atası Rasim, anası Mənsumə, gəlinin anası Sveta xanım, hamısını salamlayıram və dünənləri belə deyək də, Cevdet bəyin də doğum günüydü. Buradan Cevdet bəyi də təbrik edirəm doğum günü münasibəti ilə. Öpürəm. Bir neçə saat bərabər olmuşuq, amma darıxıram hər bir-bir üçün. İnşallah yenə görüşək. İsmaili də vəziyyət necədir? Mən dəfələrlə olmuşam, İsmaili də. Toyda da olmuşam, çəkilişlərə də gəlmişəm. Orada Diyalı kəndində olmuşuq. Sonra bir sıra indi yadına... Kamran bəy də salamlarını getirdi sizə Samir bəy. Kamran. Hə, çox səlgəli şaxdı. Bəli, qabiliyyətli insandı. Çox qabiliyyətli, çox. Təbii ki, Samir bəy, o vaxtları, bilmirəm, səhv eləmirəmsə, 99-cu il idi, yoxsa 2000-ci il idi. İsmaildə tədbir kesildi, Sumqayı Teatrına siz gəlmişdiniz orada. Həmin bu konseptdə mən oxuyurdum, onda biraz artıq belə gənc yaşları... Sumqayı Teatrı deyildi. İravan teatrı idi. İravan teatrı, bəli, dəqiq. Biz neçənci il idi o? 99-cu il idi, səhv eləmirəm. Sən mənə bir şey, deməli, Anar telefonda Anarla danışanda, mən üçün elə şeylər danışdı ki, mat-məhətlər qaldım, ki necə yadında qalın. Bəli, mən ona sizin mənə yadımda. O vaxtlar efirdə yox idi, verilişimiz yox idi. Bu qonşu kanallardan sizləri çox izləmişik, Samir bəy, yəni qonşu kanallardan izləmişik sizi. Onda da ki, belə deyək, artıq dünyada... Amma çox diqqətli sən. Bəli, təbii, təbii. Onu deyim. Valla, bu günləri efir rejissorumuzu gəlmişəm, əməkdaşlarımız deyir, bu oğlan yadında deyirəm, yadından çıxıb. Həqiqətən yadından çıxıb Simas, adam dəyişilir, kökəlir, yaşlaşır. Yeməyim buldu, üzmə yaxşı baxınlar. Carulla, sabahın xeyri olsun. Bugün nəyə necəksən? İsmaili'dan gəlbə qonaqlarımız. Məni İsmaililərin yanında bir abir eləmə. Bəli, bəli, xoş gəlir. Göstər, görüm, nə bişirəsən? Səfa gətirib. Həm birinci olaraq həftənin ilk iş günüdür. Hamımızı salamlayıram. Həftəniz uğurlu olsun. Çox sağ olun. Pozitiv olaq. Uğur gətirsin bizə. Dediyim kimi, bu gündə sizin üçün bir maraqlı bir şey fikirləşim dedim, ilk həftənin günü. Ləvəngi sevərlər, bölgə yeməklərimiz yedirdi ləvəngi, düzdür mü? Ləvəngi. Ləvəngi, amma bu həmin ləvəngidir, bu həmin ləvəngidən deyir, bu ləvəngi yay ləvəngisidir. Qozun yerinə, soğanın yerinə nə var? Pomidor, biber, reyhan, qırmızı soğan, yaşıl biber, yandıran biber. Qozun əvəzinə. Onu yığacam bu kütün balığın içinə, qəşəng. İçi peçimizi 200 dərəcədə 40 dəqiqə, 45 dəqiqə pişirəcəm. İsmaili mətbəxində nəsə bilirsən? Hələ ki, tam yox mu? Çünki qonağımız indi bildi. Əzəqlarımızı göstərək, Nadir. Əzəqlarımızı göstərək. İsmaili artıq bizim şəhərimizdir. 1967-ci ildən sonra İsmaili rayona şəhər adı verilib. O gündən bugünə şəhər adı kimi zamanda şey yaşayır. 31-ci ildə mini şəhər adında yaşadık. Qəsəbə idi o vaxta kimi. 1931-ci ildə isə qəsəbə adı verildi. Sonra da haça verildi. 67-də isə şəhər adı verildi. Nə gözəl. İsmaili bir cənnət məkandı. Çox, çox, çox yaşandı. Mən bir şey söyləyim. Mənim çox dostlarım var İsmaili'dan. İndi mən burada Azərbaycanımızı bölgələrə ayırmaq istəmirəm. Amma o tərəfin insanları çox mehriban, qonaqpərvər, sakit, ziyansız. Var da məsəl üçün elə bölgələrimiz var ki, adam hər yerdə hər cür insanlar var. Hər cür xarakter, hər cür keyfiyyətli, keyfiyyətsiz adamlar var. Amma İsmaili'də nəsə oranın insanları belə sakit baxıram. Elə biləm, sakitdilər. Mehriban olmağına çox mehribandılar, çox qonaqpərvərdilər. Bax, yavan çörəklər olsun, onu qoyacaqlar süfrəyə. Əsas insanın özəlliyi buradadır. Mən o bölgəmizi çox istəyirəm. Hər yayda demək olar ki, elə gəzməyə, dolanmağa, ora gedirəm. Məsələn, sizdə də toyda olmuşam, onlar Kazanda yaşayırlar. Kazanda yaşayan uşaqlardırlar. Bugünə qədər dostluqlarımız davam edir o adamlarla. Üstündən illər keçib. Samir bəy, aşırı əhlamdan gözəl bir mahnısı var.
adlı ki, orada İsmail'in var sorağı, Cülyanda cənnət bulağı, Qəbələnin gül yaylağı, cana dərman havası var. Doğrudan da İsmail'lə gözəl məkandır, gözəl bir yerdir. Yenə deyirəm, Azərbaycanımız siz dedik ki, bölgələri ayırmaq olmaz, vahid Azərbaycanımıza eşq olsun. Bütün Azərbaycanlıları buradan salamlayaraq. Çox sağ ol. Sən elə bura gələnə qədər, bak görürsən, sən işivi düzgün düzüb qoşmamısan, sən bura gələnə qədər, mənə deyərdin ki, Samir, tutaq ki, filan günü sən gəl İsmailliyə. Mən də gələrdim orada, həm İsmailli ilə tanış olardıq, həm oranın təbiətini çəkərdik. Samir bəy, həyat bununla bitmir də. Yəni, inşallah sizi dəvət edəcəyik. Bax, sizlərlə oturardıq, bir çay içərdik. Maraqlı bir İsmailli təsiratlar olardı. Bir də oradan bura... Mütləq ora eləyəcəyik inşallah. Eləyəcəyik? Bəli, mütləq istəyirəm. Siz hansı kəndindəsiniz İsmailli? İsmailli Cülyan kəndindən. Cülyan? Cülyan. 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 Hamısı Cülyanlıdırlar? Yox, yox. Sintizator çalan deyilsən, yox. Yox, bu iki nəfər Cülyanlıdır. Kitara ilə qoşalağır alətində olan qardaşımız. İkisi onları Cülyanlıdır. Bu kişilər də İsmailidan var. Bir de kitara ilə qoşalağır salan. Qoşalağır, qardaşlar ikisi. Yox, qardaş da öyledir. Kəsi qohumuq elə qələn. Amma biz uşaqlarımız İsmailin başqa kəndlərindən. Biri İsmailin Qaraqolluq kəndindəndir, biri Xanacaq kəndindəndir, Ruslan qardaşımız Yeni Yoldandır. Elə buradan da sabah birisi gün Allah qoysa Yeni Yol cəmatında elə gözəl bir Mayıs qardaşımızın evladının toyu olacaq. Burada ürəkdən təbrik edirəm Mayıs. Mayıs qarmaç olan? Yox, yox. Mayıs qardaşımızın evladının toyu olacaq. Bəli, Yeni Yol kəndindən. Aha. Bəli. Nərman əmənin evladı. İsmail, adı Kəmran da yazıb mənə. Kəmran yazıb, Samir necəsən? Verilişinizə baxırıq. Bizim dostumuz Anara salamlar. Hər şey superdir. Gəlin qonağım olun İsmaildir. Sizə qulluq edim. Kəmran düz deyir, ha? Bəli, bəli. Çox mərd oğlandır. Mərd oğlandır. Təbii, Kəmran həm gözəl sənətkardır, həm yaxşı qardaşdır, həm mərd oğlandır. Təbii, Kəmran yaxşı izlandır. Ümumiyyətən, onların biz evlərində olduq. İki dəfə olmuşam, səfirəmiz onların evlərində. Gözəl ailələr var. Tərbiyəli, mərfətli, qanacaqlı. Onlar nəsillicə. Kişi də oxuyan olub. Kişi, Allah canı sağ eləsən. Anar gəlib, belə, Kəmran gəlib, kişinin bazarını öldürür. Ramazan əmi, Ramazan əmi, Kəmranın atası. O vaxtları bizlərə palaqqa toyları, mağar toyları var idi. Onda mən uşaq idim, balaca uşaq idim. O qədər mənə oxudu öz yanında, Allah canı sağ eləsən. Gözəl insandır. Bəli, təbii. Nə gözəl. Nə yazır? Tamam. Borsunlu kəndindən, Tərtərdən Gülnar yazır, göndərir bizə. Salamlayır hər birinizi. Bu arada, biyaqları qeymimə görə təşəkkür edirəm. Uşaqlar, bilirsiniz nə olub? Çaşmışam Nazlı xanımın adım. Məni o qədər tələs-tələsə saldılar ki, ansambl. Nazlı xanıma lalə demişəm, sən bildin. Nazlı xanım görürsən, müşfiq deyir ki, mən bildim o dəqiqə ki, bu lalə haradan çıxdı. Lalə bizim efir rejizorumuzu, laləni öldürəsən də adama bir corab almaz. Valla tutmuşam Lalə xanım, Lalə xanım, Lalə xanım. Qızın adı qalıb yadımda. Nazlı xanım, öpürəm sizi, bağrıma basıram. Hər şey üçün çox təşəkkür. İstanbuldan bizi izləyirlər onlar bu dəqiqə böyük bir kollektivlə. Bizə də salam verir. Mənim üçün dünən gözəl hədiyələr alıb göndərib. Və çaşmışam, mənə təşəkkür edirəm. Nazlıya Lalə deyirəm. Var olsunlar. Bilirik, Anar Piriyevin... Əlaqə telefonu da efirdədir. Görürsünüz, hörmətli tamaşaçılarımız, ifalarımız zamanı rejissorlarımız sizə təqdim edəcək. Uzaq yol gəliblər. Deyirəm, bəlkə birində oxuyasan. Bəli, Samir bəy, ikinci ifam analar haqqında olacaq. Bütün anaların qazasını alın, mən anaların qarşısında baş əyirəm. İsmaili rayonunun gözəl bir aşığı var, aşıq Elman Talıstandır. Bəlkə tanıyarsınız, yəni efirlərdə çox olub aşıq Elman. Yox, tanımıram. Aşıq Elmanın anası dünyasını dəyişəndən sonra neçə il, Allah bütün ölənlərə rəhmət eləyir, neçə il anası yuxusuna girmir. Günlərin bir günündə Aşıq Elmanın anası yuxusuna girir, bir şiir yazır, yazır ki, bu gecə yuxumda görmüşəm sənə. Saçların yenə də gür idi ana, o qara gözlərin necə gözəldir, sifətin büsbütün nur idi ana. Axırda da yazır ki, bu gecə görmüşəm sənlə, əl-ələ tutaraq dağlar aşıram. Yuxudan ayıldım, gördüm ki, artıq günəş şəfəqi ilə qucaqlaşıram, artıq səhər açılıb. Aşıq Elman bunu gecə göndərdi mənə, məndə biraz bəstəkarlıq hissi var Samir bəy. Mənim mahnılarımı bir neçə muğanını oxuyub. Bu barədə birazdan danışaram. Bəli, həmin Aşıq Elman sözlərində gözəl bir ana mahnısı yazmışam. İcazənizlə bir muğam, analar haqqında muğam və təbii ki, gözəl bir musiqi. Tamam, bircə saniyə, mikrofonun düşüb anar, bircə saniyə. Bircə saniyə. Thank you.
Deyirəm yenə dalay nasıl düşüb yadıma Yenədən aynası düşüb yadıma Uşaqlıq çağımın ayırlar Zamanı gəlsin, zamanı gəlsin Deyirəm lay lay desin Qoy mənə həzin həzin Çağırın ayırlar Anamı gəlsin Anamı gəlsin Ana mənə bir lay lay din uşaqlığım yada gəlsin Belə barmağını əmziyilə Belə barmağını əmziyilə Zəhər ağzım dala gəlsin Belə zəhər ağzım dala gəlsin Ata ocağına gəlib gedərdim Belə ata ocağına gəlib gedərdim Ayağım kəsilib anamdan sonra Anamdan sonra Bu yol çağırıyam Belə özümə arxa dayaq bilərdim Dayağım kəsilib Anamdan sonra ya Dayağım kəsilib anamdan sonra Anamdan sonra Deyirəm hər qarşılayanda məni belə öpüb gülərdi Nəvələrindən də ayınlar bir əhval bilərdi Atamdan gizli Mənə balaca bir payda göndərərdi Payım da kəsdi balamdan sonra Payım da kəsdi balamdan sonra Anamdan sonra Deyirəm Allahın eşqi ilə yazdım, yaratdım Sevincimi nə tapdım, ayırlar qəmbi nə tapdım Oğlumu da tapdım, qızımı da tapdım Anamı tapmadım, anamdan sonra Aman ay aman, aman aman, aman ayda Ah ay canam, ey ay anam Canana bu canı qurban sana Ay anam, canana bu canı qurban sana Ay ana, canım ana, qurbanam laylanaya Ay ana, canana bu canı qurban sana Saçlarım yenə də göreydi yanam O qara gözlərin necə gözəldi Ey,
Sitəxil biz bütün nur idi yaran Sitəxil biz bütün nur idi yaran Ay canan, canana bu canı qurban salayan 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 Bu gecə yuxumda görmüşəm sənə Ələlə tutaraq dağlar aşıram Yuxudan ayıldım, gördüm ki Günəş şəfəqi ilə qucaqlaşıram Güneş şəfəqiylə qucaqlaşıram Ay canan, canana bu canı qurban salar Ay canan, canana bu canı qurban salar Ay canan, canana bu canı qurban salar Ay canan, canana bu canı mey Bu canı qurban salar Bu canım ey, qurban sana hey. Şükürlər Anar Piriyev İsmailimizdən, o gözəl bölgəmizdən. Bugün öz ansamblı ilə qonağımızdır, əziz tamaşaçılarımız. Hal-hazırda Instagramda da onlaynıq. Deməli, Samir Bayramlı DTV bizim səhifəmizdir. Oradan fikirləriniz mənim üçün çox maraqlıdır. Yazın, nə sözünüz varsa Instagram səhifəmizdən yazıqlarınızı oxumağa hazırıq. Yəni, hər birimiz istəyirik ki, Instagramdan fikirlərinizi eşidək. Kərim Bəylidən salamlar var sizə. Tural Xanlarov adlı bir izləyicimiz yazır. Söhbət Füzuli rayonundan gedir. Sonra Stella Salon kollektivi salamlayır. Təşəkkürlər. Canlıda oxuduğunuz SMS-lər, tamam, buradan da SMS-lərimiz. Rəşad salamlayır, uğurlar arzulayır. Fikirlərinizi yazın bizə, Samir Bayramlı, DTV səhifəmizdir. Bərbər Rəşad, o da SMS yazıb göndərib, salamlayır. Ruslan müəllimə salamlar. Ruslan müəllim hansıdır? Sintez ifadəsi. Sonra salamlar Tərtərdən, bu Ruslan adlı başqa bir izləyicimizdir. Rusiyadan, Moskvadan salamlar var. Kamilla bizi salamlayır. Zəhmət olmasa Lalə, efir nömrələrimizi təqdim edək. WhatsApp-da da yaza bilərsiniz, WhatsApp nömrəmizdə var, Instagram hesabımızda var. Əziz tamaşaçılarımız, buyurun, nömrələri görürsünüz aşağıdan. Ağdaşdan salamlar var, Əhmədova adlı bir izləyicimiz yazır. İsmailının Mircan kəndindən. Mican kəndi. Mican? Bəli, Mican kəndi. Günil adlı bir izləyicimiz yazır. Mürsəliyeva. Salamlar, Allah can sağlığı versin, səsinə qüvvət, Anar bəy. Bir izləyicimiz, bax belə, sənə fikrin bu şəkildə çatdırır. Sumqayıtdan salamlar var, Əlizadə Lalə yazır. Salam Samir, Naxçıvan Muxtar Respublikasından
izleyicimiz bize yazır, gönderir. Bir şey söyleyeyim. Anar, neçə ildə oxuyursan? Artıq, belə deyək, uşaq yaşlarından oxuyuram, Samir bəy. Bir neçə dənə eləmək ki, konkursların qalibi olmuşam. Zona turunda keçirilən yarış var idi 2000-ci ildə, bəli. Orada laureata dalmışam. Təbii ki, bizim gözəl sənətkarlarımız bizə qiymət qoyublar. Oxumağı uşaqlıqdan oxuyuram. Təbii ki, bütün dövlət konsertlərində iştirak eləmişəm. Yəni, artıq şəhər səviyyəli keçirilən, İsmailovda keçirilən bütün dövlət tədbirlərində iştirak eləmişəm, fəal iştirak eləyənlərdənsən. Təbii ki, Samir bəy, el şənlilərində də artıq bir 16 ildir stajım var. 16 ildir ki, təcrübəm var el şənlilərində. Bəli, təcrübəm var. İsmailovda, bax, ən çox toylara gedən, ən çox tələbatlı kimdir? Valla, belə deyək də, İsmailovda hər ənin öz tamaşa auditoriyası var. Yəni, belə deyək də, hər ən, amma belə ki, bindi ki, bu dövrdə, yəni, bizim İsmail Abbasov var, gözəl oxuyanımızdır, təbii ki, hamı tanıyır, bütün Respublikamız tanıyır İsmail Abbasovu, təbii ki, Elxan Osmanlı var, onu tanıyırlar, Fədai qardaşımız var, bu dəqiqə maşallah olsun, gözəl toylara gedir, təbii ki, Kamran qardaşımız öz gözəl toylara gedir, yəni, belə deyək, ruzu, hər ən ruzu bir cürdür, təbii ki, elə olur ki, bilirləri, bizdə məndə çox toy olur, o işlərdə az olur, belə deyək, bu arzılı şəkildə gedir, belə şükür Allah, yaxşıdır hər şey. Şələrdə bir bolluq var. Sən daha çox görsənməlisən, daha çox insanların yadında qalmalısan. Bəli. Efir budur ki, yada salır. Adamın o qədər problemlər var, tezdən gördüyün adam axşam yadından çıxır. Yəni, reallıqdır da. Yəni, hər şeyi də toyun üstünə atıb, yəni, əlvi başımın altına qoymaq da olmur. Məhz bugün üçün. Çünki musiqiçi də çoxdur, öz aramızdır, istedadlı, istedadsız, müğənni də çoxdur. Yəni, görsənməlisən ki, tamaşaçı görməlidir ki, bəli, bax, bu şəkildə, bu toyda, belə, efirdə bu cür ifa edirlərsə, efirdə bu cür özlərin, məsələn, mən içəri girən kimi qiymivi çox xoşuma gəldi, çox diqqətimi çəkdi. Bax, məsəl üçün, hamı istəyər ki, sizin kimi səliqəli, səhmanlı musiqiçi onun balasının toyunda iştirak eləsin. Nə olsun, hansısa bir ucqar kənddədir və yaxud hansısa bir bölgədədir. Gedirsən, toya gedib görürsən, nağraçalan əyğında qırmızı əyəqqabı, əynində sarı şal var, qarmonçalan biri ayrı. Elə bir ki, hərəsini bir dərədən tutub yığıb gətirmirsən ki, oturun burada, bugün bu toyu yola verək gedək. Səliqə, səhman, insanın təmizliyi başqa şeydir və sənə neçə gözlər dikilir, baxır sizə orada. Onlara qarşı hörmətsizlik. Mənə elə gəlir ki, o öz işimizi itirmək kimi bir vəziyyətə gətirir, çıxardır. Carulla, nə edin sən, ay Carulla? Mən şu balığın sümüklərini təmizlədim ki... Anar gəlir bura İsmaildan. Ah, qonağımız var bu günə. İsmailiyə gedəndə o bizə İsmaili quzusu kəsməz birdən. Bəli, bəli, o yüzdən bizə qəşən balığın içini görür, nə qəşən təmizlədim. Bir dənə sümüyü qalmadı. Tamam, bircə saniyə. Anar, bunu sənin üçün edir. Sümüyü, sümüyü. Deməli, balığın bu kütün balığıdır. Geçen duzladım indi onu. Bir saniye. Deməli, bu kütün balığıdır. Başın, qulağın içi, hər yanı. Bir dənə sümü yoxdur. Bir dənə quyruq tərəfində var. O da təbii ki, orasını yarmıram. Olmaq, evi yox. İndi bu hazırladım tərəvəzi. Əməlli başlı bir salat hazırlayıb burada. Vallahi, bax, pomidor, biber. Oxtay, bax, evdə gedib eləyərsən. Qırmızı soğan, reyhan. Duz, istiyot, bir əstəzə ütün yağı üzərində. Reyhan pomidor xeyara çox gözəl dad verir. Bəli, bəli, bəli. Hələ axırda da saxlamışam, dekor üçün də bir əs verməyə. Demək olar ki, çox asan bir yeməkdir. Məsələn, mən də... Hə? Əməkdaşlarımız deyir, balıq salatıdır, yoxsa ləvəngi? Balıq ləvəngisi yedir. Balıq ləvəngisi. Salatı ilə bir yerdə də, bax, bələ. Demək, əz xanımlarımız, nə bilim, bəylərimiz. Adi balığı bu qaydada, indi ailəyə görə də. Ölütçüyə. Balığı bax bu qaydada təmizləyirik. Yuyun, təmizləyirik, sümüyü, bağış. Qıraqda da bir salat hazırlayıraq. Pomidoru, xiyarı, soğanı, göyü, göğərtisi. Bildiyimiz salat. Düz istəyir, zeytinyağı. Doldurur balığın içinə. Vəssalam. Bu da dolmadı. Yəni doldururam, bildiniz necə. Sən doldura-doldura gedirsən. Hər gün dolduracaq, sələ qəyinə. Geçən 200 xod da verəcək, öz xoduyuna, verilişin sonuna bir 20 dəqiqəmiş pişəcək, onu da ləhzətli qonağımız yiyəcək, həm balıqdan gedib danışacaq, burada gördüyün danışacaq ki, mən getdim zamiri verəcək. İsmailində balıq var, Anar? Bəli, var balıq. O nə balıq? Göl balıqları olmalıdır. Çünki ondan çox göl var orada. Göl balıq.
Çay balığı, gözəl balıq olur çay balığıdır. Getmirsən heç balığa? İnanırsınız mənim, mən balıq tutmağa bir qram həvəsim yoxdur. Sadəcə yeməyə xoşlayıram. Gedənlər var mı balığa? Kim, sən nağara ifadəsi desən gedir. Mən də gedirəm arada. Vallahi demək olar ki, o həmişə getmişəm balığa. Öz əlim yaxşı gətirir, yaxşı tuturam. Maşallah. Adam gedir oturur sakitçilikdə orada. Özüyle yemeğini içmeğini yaparım. Göler, 20 deyim tökünün gelin yanıma. 10'sun diye bir koymayın balık tutam. Yaydı harada sabır benim gidiyorum. Kulağına diyelim hiç. Bakı kentlerinin birine gidiyorum balık tutmağa. ama balık tutmağın da başka bir keyfi var. Telefonumu söndürürsen ne zeng gelir, ne yazan olur, ne sen aktaran olur. Probleminden uzak. Ha? Ha, kredi her şeyden uzak olursa. ve tuttuğu da ya orada pişirirsen. Ya da gətirsən evə. Balaca belə bıçaqlar olur, elə olub vedrə ilə tutub gətirmişəm. O qədər öncədə, bir vedrə. Bir vedrə tutub gətirmişəm elə vaxt olub. Gedirəm, yatıram orada da, əli boş gələsi deyirəm ki. İşləməyə çıxmasam. Amma indi balıq yemək yiyin. Deyirlər ki, belə bir deyirlər. R hərfində. R hərfi R olmayanda balıq yemək olmaz, səhərləyir. Nə vaxt tutdun, o vaxt yeməlisən. Məsə verəcəm. Nağra ifaçının adı neydi? Amil, Amil. Amil, Amil bilir də nə yemək lazımdır, nəyə nə vaxt yemək lazımdır, deyir nə vaxt tutdun. Tutan kimi də yemək lazımdır onun. Dayı saxlam. Hə, ona görə. Bir də balığın köhnə olduğun qulağından bilirlər də. Mən bildim, siz də balıqçısınız. Elə bilən ki, balığın adamını qoy, sənin qulağına baxmıyor. Sənin qulağının arxasından balığa yiyin. 20 ildir. 20 ildir. Sənin qulağının arxasından balığa yiyin. Allah yiyin. Allah eləməz. Sən niyə pis yeri yozursan ki? Halva pis yeri deyirlərdi. Halva bizim Azərbaycanımızın milli mətbəxinin özünün aşbazsan. Şirniyyatıdır. Halvanın adını ilə çıxardıblar ki, ancaq İyastarda halva. Çünki bölgələrimiz var. Quba'da, İmişli'də. Hamısında halva çalırlar, nişanda, toyda. Buradan salamlayıram anamı efir vasitəsilə. Anam belə deyir ki, ara vaxtlarda o qədər məsəl üçün görürsən ki, görürsən kimisə yadına düşür halva, o qədər halva bişirib bizə. Gərək çox adam elə gəlir ki, yas mərasimdə olan bir şeydir halva, amma elə deyil. Mən şəxsən çayın içməyi sevirəm öz halvamı. Həqiqətən belə qəşəng. Sən ona görə dərbə sığmırsan. Bir gün Allah qoysa burada bişirərəm bir çayın içəri, bəli. Üzümüzü gələn həftə inşallah qəşəng. Yay halvası bişirirəm. Bir anarda soruşaq görə hansı yeməyi sevir, nə bişirir, nə bacarır. Bacarığın var yeməyə. Vallah Samir bəy, inandırırsınız ki, aşdan bəri hər şey bişirə bilirəm. Buyur. Yani bütün yeməklər demək olar ki, əlimdən gəlir. Plovdan başqa? Yox, plovdan hər şey, plov da bişirə bilirəm, hər cürə yemək. Bir dənə belə deyək ki, dolma bişirə bilmirəm, açıq deyim, onda səbrim çatmır o bişirməyə, qalan yeməklər əksəriyyətini bişirə bilirəm. Doğru. Əlimdə duzu gözəl daha, kim yiyir, mən bişirə bilirəm. Subaysan, sən ailəlisən? Yox, ailəliyəm. İki uşağım var, üzr istəyirəm. Allah saxlasın. Nə yaxşı örgənmisən yemək bişirməyi? Bizdə elə bir ki, ailədə qız uşağı olmayıb, Samir bəy. Dörd qardaş olmuşuq biz, belə deyək. Evin böyük oğlusan? Yox, evin ən balacası manam. Hə, hamı evlənib köçüb, hamısı evlənib köçüb, bir həmən qalmışam mat ocağında. Belə deyək ki, bacımız olmadığına görə, anam görsən bazarlıqca da bazarlıqca da eləməyə gedəndə, evdə oğlan uşaqlıdır, qız uşaq yox ki, durub bir yemək bişirsin, təbii ki, özümüz eləyirdi hamısını. Ona görə də hamısını bilirəm yemək bişirməyi. Amma bilmək yaxşıdır. Nəyəsə bacarmaq çox yaxşıdır. Adətən Samir bəy, elə olur ki, uşaqların anasına deyirəm ki, salla, siz yanım yeməyi mən bişirəcəm. Bax, eləncə ya o həvəs gəlir. Nə gözəl, əla. Bax, bəylərimizin əlində xüsusi bir dad var. Yəni, dünyaca məşhur, biz o günlərdə danışdıq burada, dünyaca məşhur aşbazlar, ən gözəl yemək bişirən aşbazlar, ümumiyyətən qənnadçılar həmişə bəylər olublar. Bəylərin əlindən bütün yeməklər dadlıdır. Mən, məsəl üçün, hər şeyi yeyirəm. Bir tək bir yemək var ki, onu bəy hazırlayanda yiyə bilmirəm. Səncə nədir o? Dolma da. Dolmanı onu yiyə, onu yiyə bilmərəm. Onu istəyirəm ki, ancaq qadın pişsin, sonra yiyin. Məxsusi dolmanı. Məsələn, bax, kebabdır, başqa, məsələn, kartof qızartmasıdır. Başqa da yeməklərində bozbaşdır, nəsə olsa. Amma bir tək dolma, acından ölsəm də yiyə bilmərəm. Elə biləm ki, onun dolmanı bəy bişirməməlidir, elə biləm ki, o qadına məxsusdur, bələdir. Mənə elə gəlir ki, onun ancaq xanım bişirməlidir, çox həm incə yeməkdir, həm də, nə biləm, mən belə düz fikirləşmirəm. Başqa kim yemək bişirə bilir?
Qoy gəlim. O o kişi desən yaxşı qutab pişirəndi. Qutab pişirə. Mikrofonumuz hardadır? O bizim mikrofonumuz burada. Bax o udarnik çalan DJ Qafqaz eşitmişəm ki, yaxşı qutab pişirir. Yaxşı göyərdə qutab pişirir. Səhv eşitmişəm. Yerlərdə elə də əlim yoxdur. Aman ki, o dolmadan çoxu imtina eləyir. Kim imtina eləyir? Sizdə qırağda bişəndə. O bilmirəm nəyədən irəli gəlir. Amma bir şey də var. İsmailda toyda dolma verirlər, ha, bilirsiniz? Çox ləzzətli, kənd toylarında. Yox, borşu görməmişəm, mən ləzzət eləyib. Çəl ocağında dolma, orada analarımız, nənələrimiz yığışırlar. O kəndin adını yadımdan necə çıxartdım. Hə, biz qalacıq kəndi var. Deyəsən, orada olmuşuq. Orada dolması da gözəl olur, bozbaşı da gözəl olur. Kiftə bozbaş yoxsa o bir sənə? Yox, yox, dolma, bozbaş. Ha, bozba, bəli, parça bozbaş da. Qazan yeməklər, bəli. Nə gözəl. Hər bir yerdə olmuşam, yəni lahıcın dolmasına, yəni bizim lahıc kəndi var, çox gözəl kənd, qəsəbə. Pif yarpağından yoxsa kələmdən? Kələmdən, onu pip baskalda bişirirlər. Amma lahıcın dolmasına konkret çatmır. Bizimkilər evdə mən ölürəm pip yarpağından ötəri, demişəm sağ olsunlar, məni oradan gətiriblər, evdəkilər yemirlər. O deyir, bundan iyi gəlir, bu deyir, bundan başqa dadı gəlir. Bilmirlər, nə yemək lazımdır, nə yemək lazımdır, amma pip yarpağından dolma çox ləzzətlidir. Mən çox sevirəm pip yarpağından dolmanı. Hə, deməli, lahıcın? Lahıcın özündə, bəli. Kələm dolması. Yarpaq dolması, kələm dolması, yarpaq. İndi nə deyək, buradan lahıca deyək, lahıcılara deyək ki, bizə orada dolma pişirin göndərin mətbəximizə göstərək. Super dolma. Nə gözəl olar. Ha, bu arada bir elanımız var, əziz tamaşaçılarımız. Tam səminin bazar buraxılışları, bilirsiniz ki, biz həftə içi hər gün, 7 gün saat 11:30-dan efirdəyik. Deməli, həftəmizin bazar buraxılışlarını artıq havalar isindiyinə görə bölgələrimizdə çəkməyi planlaşdırmışıq. Onsuz da bölgələrimizdə oluruq, xarici ölkələrdə, Rusiya Federasiyasında, başqa-başqa yerlərdə biz qonaq oluruq. Amma belə qənaətə gəlmişik ki, redaktorlarımızla, bax, yay aydı, bölgələrimizdə kimin toyu varsa, övladına toy edirsə, nə bilim, ad günü edirsə, evlərində bir əlamətdar hadisə varsa, biz gəlirik onu 2 saat ərzində çəkirik, 2 saatlıq daha doğrusu efirə yayımlayırıq. 2 saatlıq tam səminin özəl xüsusi buraxılışı, yəni kimlər ki bizi öz toylarında görmək istəyir çəkiliş komandamıza, kimlər ki istəyir onların toylarını, ad günlərini, digər yubileylərini biz çəkib efirə verək, onlar bizim aşağıda gördükləri nömrəmizlə əlaqə saxlasınlar, təbii ki verilişdən sonra. Biz də gəlirik, sizin bölgənizdə iştirak edirik və toylarınızı, o gözəl şənliklərinizi çəkib efirə veririk. Bax belə, komandamızdan gəlirik. Çarulla, neynədin orada? Hamısını düzəltdiyim, o salat deyim də, o yay. Ha, balıq. Onun içinə doldurdum. Çünki o pişdiyicə, o yığılacaq balığına, qəşəng ölçüyə gələcək. Bu da 3 nəfər qoymuşam da, hərəmizə bir dənə qəşəng hava kavama qoymuşam deyim. O cür deyim. O bilər balıq ləvəngisindən yeyər, indi duzunu tökürəm. Tamam, artıq sobaya qoymağa hazırdır. Deyini qoyuram sobaya, axır, bir yarım saat, 40 dəqiqəyə hazırdır. Balıq ləvəngimiz hazırdır. Yeyək, tamam. Çək. Hə, sən nə deyirdin? Salam əmdən, buradan anamı salamlayıram, bütün ailəmizi salamlayıram, atamı salamlayıram. Nə vaxt gəlsəz, inşallah İsmailli rayonuna. Hansı kənddir? Qulluğumuzda yeni yol kəndi, qulluğumuzda hazıram, anamın yeni çox yol, güzel. Yeni yol, yeni yol. Yol təzə salınıb orada. Xeyr, kəndin, sadəcə kəndin adı elədir. Nə vaxt gəlsəz, inşallah qonağımız ola bilərsiniz. Anamın çox gözəl əlinin duzu var. Aha. Çox gözəl yeməklər bişirir. Abi, mamanın adı nədir? Fərqanə xanım. Fərqanə xanım ən gözəl nə bişirir? Bütün yeməkləri müəllim. Anamın bişirdiyi yeməklər bütün qohuma əqrəbə dəyəkətdə. Ana pis pişirsə belə, nə pişirsə belə biz onu yeyirik. Örgəşmişik, başqa yerdə də nəsə yiyəndə deyir, yox, sən yaxşı bişirməmişsən, mənim anam daha dadlı bişirirdi. Allah bütün anaların canı sağ eləsin, dünyasını dəyişənlərə Allah rəhmət eləsin. Niyə saqqallısan, nə olub? Nə məsələdir? Kimi fikir nə eləyirsən? Dənən elçi gedək. Yox, evliyəm. Hə, ailəlisən, hə, gördüm. Barmağından nişan üzüyün gördüm, elə bildim təzə nişanlanıbsan. Sən olmuşsan bizdə efirdə, yoxsa? Olmuşam, bu üçüncü dəfə. Yəni bu verişdə, bu kanalda olmuşam. Hə, mən də olmamışsan.
Yox. Hə, bugün olmuşsan. Sən də xoş gəlmişsən proqramımıza. Sağ olun, razı olsun. Həmişə gəlin, iştirak edin. Sən anan ən dadlı nəyi bişirir? Hamısın. Hamısın. Dadsız bişirdiyi bir şey yoxdur. Dadsız deyil, bir şey yoxdur. Bəli, analar belədirlər. Yaxınlaşacağım. Nə var? Təbrik edirsiniz. Təbrik çox bahalıdır. Sadır bəy, bu günləri qardaşımızın evladının doğum günüdür. Aa. Bəli. Neçə yaş olur? Adı nədir? Mehran. Mehranın 14 yaşı tamam olur. Təbrik edirik. Elə kollektivimiz adından, komandamız adından böyük atası kimi böyük kişilərdən olsun. Amin, amin. Sayılıb seçilən Allah saxlasın. İnsan olsun. Sən qaldın? Sən nəyin təbrik edək? Allahın qismət eləsin, nəvəm. Nəvəmiz də var. Nəvəmin 6 ay tamam olur. Allah istəyən dostlara qismət nəvəm. Bu verilişimizə gələn qonaqlarımızın nə məsələdirsə, hər işləri də bugünə təsadüf. Bəlkə də 6 ay bir, 2 ay bundan qabaq tamam olub. Dünənləri 6 ay tamam idi. Fərhan balanın salam verirəm. Allah saxlasın. Allah hamıya qismət eləsin. Nəvə şirin şeydir. O gün özücü böyük oğlan sayılıb seçilən oğlanlardan olsun. Amin. Anar, dur gəl. Yenə Anardan bir ifa təqdim edək. İnstagram dostlarımız. İnstagramda hal-hazırda onlaynıq. Samir Bayramlı DTV bizim səhifəmizdir. Oradan fikirlərinizi bizə yaza bilərsiniz. Samir Bayramlı DTV bizim Instagram hesabımızdır. Belə də ki, WhatsApp-da da nömrəmiz aktivdir. Nə sözünüz, nə hesabınız varsa yaza bilərsiniz. Anar, buyur. Anar Piriyev. Sevirəm mən səni canan, gülürəm a qədər yə. Sevirəm mən səni canan, gülürəm a qədər yə. Eylərəm ahı fəqan, bülbül şeyda qədər yə. Mən də bayar, əhdə məfayar. Sən də gülüm cövrü cəfa Mən də Yusif qədəri Sən də Züleyha qədəri Mən bu dünyada Sən köyünü cənnət bildin O səbəbdə yəyən Səni sevdim Leyla qədər ayamanı Yeni yaşın yayın Yeni məcrunu deyənlər məhçüyən O səbəbdə O səbəbdə səni sevdim Leyna qədər Seyid ağam səbriylə Seyid ağam Səbriylə qız, sən bu qam hicrana Əsin aşiqdə yola, həvsənə dərya qədər Aman, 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 aman Həvsənə dərya qədər
Mən çaşmışam inci yaşan küsəm sən. Bu gedişdən xəbərsiz ürəyim. İnə bil ki, nə mən, nə mən əsəm sən. Bu gedişdən xəbərsiz ürəyim. İndi bildim, nə mən, nə mən əsəm sən. Sən deyin, mən deyinəm, nə dəyin. Ötəridir bu, bu suda hissinə. Ürəyim, o bilmədən nə dəyin. Ürəyim, ayıracaq bizi. Gən yanına yenə belə soruş məni, dinlə məni. Ürəyinlə yaxtar məni, yüzlərinlə qaytar məni. Ürəyinlə yaxtar məni, yüzlərinlə qaytar məni. Saçmışam inci yəsən küsəm sən. Bu gedişdən xəbərsiz ürəyim. Elə bil ki, nə mən, mənə mən əsəm sən. Bu gedişdən xəbərsiz ürəyim. İndi bildim, nə mən, mənə mən əsəm sən. Sən deyin, mən deyinəm, nə dəyin. Duyğusu da hissinəm. Ürək deyim, o bilmərəm nə dəyim. Ürək deyim, ayıracaq bizi də. Gən yanına yenə belə soruş məni, dinlə məni. Gözlərinlə qayır məni, ürəyinlə yaxar məni. Ürəyinlə yaxar məni. Yüzlərinlə qaytar məni, ürəyinlə yaxar məni. Yüzlərinlə qaytar məni, ürəyinlə yaxar məni. Yüzlərinlə qaytar məni, ürəyinlə yaxar məni. Anar Piriyev nəğməli qonağımız və əziz tamaşaçılarımız, buyurun fikirlərinizi yazın, göndərin, arzularınızı, istəklərinizi. İnstagramda Samir Bayramlı DTV bizim səhifəmizdir. Çarılaş bazımız bizim üçün mövsümə uyğun balıq ləvəngi edir. Və Sərgəli, Səhmanlı bizim musiqiçilərimiz buradadır. Daha doğrusu Anar Piriyevin rəhbərliyi etdiyi Şirvan instrumental ansamblı. Uşaqlar daimi səndən çalışır, Anar, yoxsa başqa müğənnilərdən də gedirlər? Yox, bunlar elə bir ki, artıq bir 7-8 ildir ki, bu uşaqlar mənlə çalışır. Bəli, mənim ansamblımın... Tutaq ki, Kamranın toy olanda getmirsiniz ondan? Kamranın toy olanda belə ki, əgər mənim poem yoxdursa, təbii ki, gedirlər. Aha, belə işlər də olur. Bəli. Atılmaq da olmur da, düzdür. Atılmaq da olmur. Belə ansamblımızın əlaqə nömrəsində təqdim edək, Laliyə, zəhmət olmasa. Bax, əziz tamaşaçılarımız Anar Piriyevlə ailə qurmaq əlaqə saxlamaq istəyirsinizsə, 055-247-03-13 əlaqə telefonudur. Buyurun, əlaqə saxlayın. Samir, sizi, daha doğrusu, Anar bəyi İsmaili Ziyalılar adına salamlayırıq 43-22 nömrəsindən belə bir SMS gəldi. Təşəkkür edirik. İzləyicimiz yazır,
Moskvadan. Moskvadan bir izleyicimiz, Rusya'dan Moskvadan. 3000 nömrəsindən salamlar var hər birinizə. Sağ olsunlar. Həqiqətən sağ olsunlar. Sonra. Mənim də salamlarımı çatdırım. Hardan yazırlar bunlar? Allah hər kəsin valideyninə can sağlığı versin. Təşəkkür edirik. Kim idi yazan? İsmailinin özünə çoxlu salamlar söyləyin. Bir də Anar bəydən xahiş edirəm ki, İsmailimizlə bağlı bir nəğmə oxusun. Repertuarda var Samir bəy, olacaq. Bugün olacaq. Təbii ki, təbii. İsmail haqqında gözəl bir mahnı səsləndirəcək. Bir var idi İsmail. Ay İsmaillı. Nə bilim, bir var idi. Kim oxurdu onu? Onu Bəyim xanım Vəliyeva da oxuyub. Yəni Bəyim xanım Vəliyeva da İsmaildan da. Həm də bizim yaxın qohum da Bəyim xanım Vəliyeva. Təbii ki, Eldar Ələkbərov da Könül Kərimova da oxuyub bu mahnı. İkisi duet şəklində oxuyublar. Könül da bildim. Yəni buradan salamlarım var Samir bəy. İsmailimizin gözəl bir müğənnisi var, xanım müğənnisi Sahibə xanım Abdullayeva. Burada Sahibə xanım ateşli salamlarına salamlayıram. Və təbii ki, bizim Rusiyada, Rusiya torpağında yaşayan azərbaycanlılarımız var. Perimdə Məmmədağa dostumuz var. İsmailidən Rusiyada çoxdur yaşayanlar. Təbii, təbii. Perimdə Məmmədağa dostumuz var, evladını toyun eləmişik. Buradan efir vasitəsilə Məmmədağa qardaşımı dürəkdən salamlayıram. O gün olsun, balasının böyük toyuna gələ inşallah. Amin, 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 amin. Həqiqətən. Samir müəllim, necəsiniz? Sizi Gürcüstandan izləyirik. Qucaq dolusu salamlar. Emin yazır, göndərir. Emin. Tamam, Emin salamlarını çatdırdıq. O, qarmonda bir əslində musiqi istəyirlər bizə Gürcüstandan yazan izləyicimiz, amma inşallah... Bugün xüsusi bir proqram hazırlayıblar bura gələn qonaqlarımız. Xüsusi bir proqram hazırlayıblar. O proqram əsasında, belə deyək də, nəğmələrini sizə təqdim edirlər. Əziz tamaşaçılarımız, fikirlərinizi bizə yazın. Füzulidən yazırlar bizə. Füzulidən yazırlar. Füzuli rayonundan bir izləyicimiz yazırdı. Sonra salam İmişli rayonundan Sarxanlı kəndindən salamlayırıq sizi. İmza Samit yazır. Salam Samir müəllim, necəsiniz? Yardımlıdan çoxlu salamlar var. Ümid 2014 mərhaba yazır, göndərir. Təşəkkürlər Ümid, Ateş, Nardə. Baxırlar, izləyirlər onlar da hal-hazırda bizi Bakı Xanov qəsəbəsindən. Təşəkkürümü bildirirəm o izləyicilərimizə də. Anlar qardaşımıza uğurlar. 59-15 nömrəsindən bir izləyicimiz yazır. Deməli, 59-15 nömrəsindən Anara çoxlu salamlar var. Bütün musiqiçilərimizə uğurlar yazırlar. Təşəkkür edirik. Oxuduq SMS-ini bu izləyicimizin də. Sonra yazırlar. Tərtərdən salamlar var. Şirvandan izləyirlər. Nərminə xanım hər birinizə salamlar yazır. Təşəkkür edirik Nərminə xanım. Çox sağ olun, çox var olun. O qədər SMS-lər yazırlar. İsmaillıdan gələn qonaqlarımıza salamlar. Bəs sən deyirdin İsmaillıda axşam fəlakət olub, yağış, leysan, nə bilim, sel, su, həqiqətən, Samir bəy, o qədər külək oldu ki, həyətimizin qabağında bir heyvə ağacı var. Təsəvvür elə ki, mən göz açımda o heyvə ağacı görmüşdüm, belə bir... Heyv, çoxdan heyv ağacı idi. Sərşə durub görürük. Qaldıq heyvasız. Hə, aşıb heyv ağacı. Vay, vay. Bərpa eləmək olmaz. Yox, qeyri-mümkündür, cahil. Sən gözü açandan onu görmüşsənsə, qocalıb da, özü aşan vaxtı da. Qocalıb, təbii ki, amma, yəni, canı sulu idi, maşallah, yaxşı idi.
Tamam. Deyirlər ki, reklamların vaxtıdır. Reklamlardan aran nətərdir? Reklamsız bir günümüz olmasın, təbii. Olmasın, olmasın. Deməli, sənə deyim, elə qoy musiqiçilərimiz də bilsinlər. Bizim proqramımızın baş sponsoru Patron Günə Baxan tumlarıdır. Hər yerdə var. Bax, İsmailidə marketlərə gedəndə alanda Patron tumları alın. Patronun 4 dələri var, ha. O dəniz duzunda qovrulub. Sonra Patronun Y5-di, Patronun artlanmış tumları, Patronun çərəzləri, çipsləri, məktəbli kökələri, suxarikləri alıcılar arasında çox məşhurdur. Günəbaxan tumları çox ola bilər, amma Patrondan hər yerdə olmaya bilər. Siz Patron alsanız, artıq, belə deyim də, ağız dadınızı yaxşı biləcəksiniz ki, indiyənə qədər Günəbaxan tumu çırtlamamışam. Patron harada varsa, orada dad var, ləzzət var. Təşəkkürlər Patron Günəbaxan tumlarına. Digər baş sponsorumuzdan danışmaq istəyirəm sizə. Silk Plaster-dan söhbət gedir. İsmailin nəmişlik yerdə yoxsa? Bəli. Nəmişlik yerdə. Bəli, İsmailin. Divarda kağız aboylar göyərir, qaralır. Göyərir, bəli. Əbə, niyə demirsən bana? Bax, hər yerdə satışda var. Silk Plaster. Tərkibi 99% ipəkdir, bildiyimiz barama ipəyi. Kley də içindədir. Sadəcə, mən istəyərdim göstərtmək, onu necə göstərək. Sadəcə, tərkibi kley də içindədir. Su ilə qatışdırırıq, 6 litrə su ilə. 6 litr su ilə qarışdırandan sonra rahat vururuq divara. Kimin divarında künclər qaralır, göyərir, nəm çəkir, rütubət çəkirsə, o insanlarımız bir mənalı olaraq, bax, bu mayı aboylardan alıb istifadə eləsinlər. Bax, studiyamıza biz vurmuşuq. Nətərdir, qardaş? Mənalıdır, çox gözəldir. Çox gözəldir, belə müsibət bir şeydir, valla. Mənalı. Mən də bağda evimizi buna eləmişəm. Bax, Nadir Aldo təqdim edir bizim... Bax, görürsünüz, barama ipəyinin lifidir, kley də onun içindədir. Təşəkkürlər. Çox sağ ol, hər yerdə satışda var, qiyməti 10 manatdır. 4 kvadrat yarım divarı görür. Enes təmizlik dünyasına zəyin vuracaqsınız. Evinizin bütün təmizliyini Enesə həvalə edin. Gəlirlər, 15 dəqiqənin içində sizin evinizə divan, kreslonu elə təmizləyirlər, yuyurlar, qurudurlar, ətirləyirlər, gedirlər. 60-ca manata. Xalçaları, neçə təmizləsələr yaxşıdır? 2 manat 50 qəpiyə. Pərdələri, 6 manata. Yorğanı, döşəyi, yastığı, çırpırlar, didirlər, sırıyırlar. Və sizə axırda təhvil təslim edirlər. Bundan əlavə, Enes təmizlik dünyasında, böyük otellərdə, restoranlarda, şadlıq saraylarında, idarələrdə, müəssisələrdə, məktəblərdə yerə döşənmiş kabrolitlər var, ha. O kavraritləri də gəlib yerindəcə yuyub təmizləyirlər, onun da kvadratı 3 manata. Yuyurlar, qurudurlar, gedirlər, da yerdən qopartmırlar onu. Buyurun, Enes Təmizlik Dünyası ilə əlaqə saxlayın. Azərbaycanda təmizlik şirkətləri çoxdur, amma Enesdən yoxdur. Enes Təmizlik Dünyasına təşəkkürlər. Və danışmaq istəyirəm sizə Xəlifə Şadlı Sarayından. Görüntülərimizi təqdim edək Xəlifədən. Analoqu olmayan bir məkanda Xəlifə Şadlıq Sarayı. Əzizlərimiz, Xəlifədə toy edəcəksinizsə, yəni narahat olmayın. 600-ə yaxın qonaq qaranını siz orada yerləşdirə bilərsiniz. 350 nəfərlik də zalı var. Milli və Avropa mətbəxinin gözəl təamları, peşəkar musiqiçi və çəkiliş komandası Xəlifə Şadlıq Sarayında sizin yolunuzu gözləyir. Xəlifədə toy edən kəslərə, söhbət o gəlinlik libasında olan xanımlara qızıl boyunbağı, belə samballı qızıl boyunbağı da Şadlıq Sarayı tərəfindən hədiyə olunur. Mən də xəlifədəyəm. Artıq bilirsiniz ki, Xəlifə Şadlıq Sarayında çalışıram. Sizin toylarınızı idarə etmək üçün gəlin, gözəl bir gün keçirdək. Təşəkkürlər Xəlifə Şadlıq Sarayına. Və danışmaq istəyirəm sizə Milano Hospitaldan. Bax, haranızı ağrısa, gedirsiniz Milano Hospitala. Onurğa xəstəliklərindən tutmuş, sümük ağrılarına qədər, prostat adenoması, cinsi infeksiyon xəstəliklər, cinsi zəiflikdən əziyyət çəkirsinizsə, yəni kimin bax, bu şəkildə problemləri varsa, Milano Hospitala gedəcək, Milano Hospitalda müayinə və malicə olunacaq. Estetik plastik əməliyyatlar, bütün növ
əməliyyatlar deməli xarici ölkələrdən və yerli həkim mütəxəssislərimiz, həkim uzmanlar var. Onlar tərəfindən həyata keçirilir o əməliyyatlar. Çox peşəkar timbin ən son texnoloji ləvazimatları məhz Milano hospitalındadır. Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli 1/21-də yerləşir. Milano hospital. Belə deyək, Şəkir restoranının düz bir yanında. Və danışmaq istəyirəm sizə Avesto qrup məhsullarından. Kimin saçı tökülür burada? Sənin saçın yaxşıdır. Keçəlləşmə kimdə gedir? Hamın saçı qəşəngdir. İsmailların saçına baxın. Deməli, suyundandır. Əbülfəz müəllim, keçəlləşmə gedir onda. Onda deyin, saçını... Nə ilə, saçınızın əvvəla qədrin bilin. Nə ilə gəldi, necə gəldi, saçınızı yumuyun. Ucuzuna, bahasına baxıb hər şampunlardan istifadə etməyin. Bu şampunlar bir möcüzədir. Sizin saçınızın tökülməsinin qarşısını alır, saçınızı həcmləndirir, saçın tökülmüş yerlərdən bərpa edir. Yəni tük çıxır həmin yerlərdən. Aşağıda gördüyünüz nömrələrlə əlaqə saxlayırsınız. Bu şampunları gətirib sizin elə bizim də evimizə çatdırırlar. Təşəkkürlər. Sonra bunlar hamısı Amerika Birləşmiş Ştatlarından gəlir, Avesto Group şirkəti tərəfindən. Biz danışaq bu kremlərdən, bu möcüzəvi kremlərdən. Bax, müəllim, bu bilirsən nədir? Deyərəm. Məsələn, toya gedirsən. Bax, görürsən, buranda qırışlar var alnında. Bax, 1, 2, 3, 4. Oradan da qırışlarım var. Sonra... Gözümün burasında da qırışlar var, alnında da qırışlar var. Toya gedəndə istəyirsən hamı səndən gözünü çəkə bilməsin. Evdə qırğın olacaq. Ev yox, qoy qırğın düşsün. Bax, bu kremi açırsan, bir dənəsin. Bir dənəsin açırsan, ancaq qırış olan yerlərə yavaşca çəkirsən. Və bir dəqiqədən sonra, da bütün üzvə çəkmirsən ha, bir dəqiqədən sonra sənin üzündəki qırışlar yoxa çıxır. Bunu xanımlar da, bəylər də rahat istifadə edə bilərlər. Bax bu kremləri. Sonra, kimin gözü zəif görür? Kimin gözü zəif görür? Eynəklərimizi bilirsiniz də. Gözünün zəiflik dərəcəsini bilən insanlarımız, yəni gözünün mənfi müsbətini bilən kəslər aşağıda. Gördüyünüz nömrələrlə əlaqə saxlayırsınız və bu eynəkləri gətirib sizin evinizə çatdırırlar. Bax, arxasında yapışqan da var. Bunu soyursan, yapışdırırsan bura. Ondan sonra bu eynəyi, yəni bu qabı hara istəyirsiniz yapışdırın. İstəyirsiniz avtomobilinizə yapışdırın. İstəyirsiniz uşaqlarınızın çantasının içinə bir yerə yapışdırın. İstəyirsiniz hansısa bir kitabın üstünə yapışdırın. İstəyirsiniz evdə yəni gözünüzün qabağına hara istəyirsiniz, ora yapışdırın. Rahat cibinizə də qoya bilərsiniz. Çox rahat eynəklərdir. Eynəklərə baxın. Bax. Silikonlu eynəklərdir. Bax, bunu bu şəkildə gözə taxırıq. Gördün? Düşmür ki? Düşə bilməz. Qətiyyən. Ona tapşırıq vermişəm ki, sən oradan yerə düşmə. Yəni, bax, bu eynəklərdən də gətirib sizin evinizə çatdıra bilərlər. Qanadı yox, qılpı yox, harasa çıxa gedə. Yəni, vırıb qanadını da sındırıblar. Ümumiyyətcən, bunu qanadsız istisal ediblər. Çox gözəl eynəklərdir. Balacadır qabı da, baxın. Bu qaydada da təqdim edək. Bax, bu qaydada da eynəkləri rahat qoyduq. Vəssalam. Hə, iş budur, bax. Bu kolonkalar Wi-Fi-sız, Bluetooth-sız, elektriksiz çalışır bu kolonkalar. Sadəcə olaraq arxasına çıxır. 3 daş gedir bura. Bu daş bitdikdən sonra bunu siz təzədən enerji yığmağa qoyursunuz. Zariyyətkə qoyursunuz. Bluetooth-sız, Wi-Fi-sız. Bu dəqiqə, bu arxadan işin görürsən, bax, belə yandırırsan, gördünüz, sonra qoyuruq bura.
Telefonda musiqinin səsi nə qədər çıxır anar? Bax, bu qədər çıxır. Bunu yavaşca da. Wi-Fi-sız, Bluetooth-sız. Bax belə. Almaq istəyənlər bu dəqiqə sifariş versinlər, gətirib sizin evinizə həmin kolonkaları çatdıracaqlar. Və danışmaq istəyirəm sizə növbəti sponsorumuzdan. Əlbəttə ki, Marbuk Tikurilla mağazalar şəbəkəsinin məhsullarından divar kağızları, divar boyaları ilə yanaşı tikinti materialları da orada satılır. Buyurun, gedin, alın. Məsəl üçün, evdə kanalizasiya sisteminiz tutulubsa, nə edirsiniz? Kanalizasiya sisteminizi, bax, bu gördüyünüz vasitə ilə bir dəqiqə ərzində açırsınız. Sonra kafel metlaqlarınız, görürsünüz nə qədər çirikli vəziyyətdən hansı vəziyyətə gəlib. Bundan əlavə, duş kabinalarda, çiməndən sonra, yunandan sonra duş kabinada görürdü, şampundur, sabundur, ləkələri qalır. O ləkələr olmasın deyə, bax, bundan istifadə edirik. Tamitlər üçün bundan, keramika məhsulları üçün, bax, bu yuyucu vasitədən istifadə edəcəksiniz. Listur silmək çətin məsələdir də evdə. Əllə listur silməyin, xanımlarımız əziyyətə düşməsin. Bax, belə bunu çalxalayırıq, yerə bir parça səririk, söhbət listurun altından gedir. Bunu təqdim edək, bunu püskürdürük listurun üstünə. Püskürdürük listurun üstünə. Listurdakı bütün çiriklər tökülür yerə. Daha listuru əllə silmirik. O cümlədən bunu yenə çalxalayırıq. Püskürdürük pəncərənin üstünə. Daha pəncərəni əllə silmirik. Yəni bu kimyəvi vasitələr bu şəkildə istifadə olunur. Qaz filtələri, aspiratorlar, məsələn, mətbəxtə hara yağlıdırsa, bununla siləcəksiniz. Bax, bu yuyucu vasitə ilə. Bu yuyucu vasitələri aşağıda gördüyünüz bu nömrələrə zəng etməklə sifariş verə bilərsiniz. Biz elə ansamblımızdan bir yerdə gözəl bir musiqi ilə getdik hara? Rik, lam, la, ra. Sevgiyim, ona
siz geceler yıkı bilmedim. İçim rahatlamaya ah bilmedim. Ben bildim sen bildin çok bilmedim. Hey po sevgiye o mehabbete. Sensiz geceler yıkı bilmedim. İçim rahatlamaya ah bilmedim. Ben bildim sen bildin çok bilmedim. Hey po sevgiye o mehabbete. Bir daha yüreğden görə bilmədim. Sirrini kimsəyə görə bilmədim. Səndən, səndən başqası sevə bilmədim. Heyb o sevgiyə, o məhəbbətə. Heyb o sevgiyə, o məhəbbətə. Ah, saçına dəydi gözüm. Ah, saçına dəydi gözüm. Baxdı oğlum, baxdı qızım. Min suvalla dindi sazım. Bu ne qardır, bu ne burhan. Doğrudan mı qocamıram? Doğrudan mı qocamıram? Doğrudan mı qocamıram? Doğrudan mı qocalıram? Qoxlasam da min bir çiçək. Arzu böyük ömür gödər. Geri dönəz gəmin ərtək. Sahillərə yanalıram. Doğrudan mı qocamıram? Doğrudan mı qocamıram? Doğrudan qocamıram. Doğrudan mı qocamıram? Qoxlasam da min bir çiçək. Arzu böyük ömür gödər. Geri dönən gəmilərkən sahillərə yanar. Doğrudan mı qocamıram? Doğrudan mı qocamıram? Doğrudan mı qocamıram? Doğrudan mı qocamıram? Sən ağlamasan, sən sızın alamsan. Mən anlayım ki, sən günəsisən. Mən qəribəm, oy, mən yetiməm, oy. Kimsə sizəm, ay Allah. Çeviri
marhal var imiş on beş yaşımda. Sevim sevine erdi balaza yaşımda. Allah'ı sızlamış göz heri kırılmış. Bir zaman yaşarmış birden yok olmuş. Bir zaman yaşarmış birden yok olmuş. Sen anlaman sen, sensiz anlaman sen. Ben anlayayım ki sen günahsız sen. Ben garibim oy, ben yetimim oy. Kimsin size ay Allah, çaresizim ben. Teşekkürler Anar Piriyev, aziz tamaşaçılarımız, Anar Gereyleş. Anar Piriyev, aziz tamaşaçılarımız. Anar Piriyev, aziz tamaşaçılarımız, bugünlere Azerbaycanımızın o güzel təbiyyatı olan İsmaillı'dan təşrif buyurub öz ansamblıyla. İsmaillı bölgəsindən qonağımızdır Anar Bey. Və doğrudan çox peşəkar bir musiqiçi heyəti ilə buradadır bu saat. Və elanımız var, əziz tamaşaçılarımız. Elanımız nədən ibarətdir? Övladlarınızın xeyir işlərində, yəni qalqda gözəl yığıncaqlar, gözəl məclislər, şənliklər olarsa da, siz 15-20 gün öncədən bizə məlumat verirsiniz. Biz gəlirik sizin toylarınızı, xeyir işlərinizi tamamilə çəkirik və tam səmimi proqramının bazar buraxılışlarında ictimaiyyətləşdiririk, yəni tamaşaçılara təqdim edirik. 2 saatlıq bir proqram çəkirik. Kimlər ki övladının xeyir işini ümumiyyətlə efirdə görmək istəyirsə, o insanlarımız bizimlə əlaqə saxlasınlar. Carulla, balığımız nə vəziyyətdədir? Aha. İndi qonağımız da baxıb öz qiymətini, öz rəyini bildirəcək. Baxaq. İndi qəşəncə bir servisim. İyi ucu gəldi, düzdür? Artıq qoxusu gəldi. Hə. Tamam, canlılar. Vaxtımız azdır. Bir şey də söyləyim, əziz tamaşaçılarımız. Biz yəni çəkilişlərimizi bax belə gözəl təyəmlər, hələ bu nədir ki, hələ bu harasıdır. Belə gözəl təyəmlərimizi biz artıq çəkilişlərimizi edəcəyik orada. Mas hazırda Şirin Çay Ailəvi İstirahət Mərkəzi. Elə Qurtuluş 93 yaşayış kompleksindədir Şirin Çay Ailəvi İstirahət Mərkəzi. Elə bilirsən ki, İsmaillıda oturmuşsan. Həqiqətən. Bir günləri yığışın gəlin ora. Elə biləcəksiniz ki, İsmaillıda oturmuşsan. Adam axşam orada oturanda istəyirsən gödəkçə geyinəsən, kurtka geyinəsən əyni və o qədər hava soyuq olur. Çay dəstgahından tutmuş, təndirinə qədər, samovar çayı, nə bilim, nə istəyirsinizsə, canlı musiqi, xüsusi gözəl otaqları var, təmiz yaşıllıqdır. Elə bilsən ki, oturmuşsan İsmaillidə bir dağın başında. Şirin Çay Ailəvi İstirahət Mərkəzində inşallah bu yaxınlarda gözəl çəkilişlərimiz olacaq. Belə də ki, mən onsuz da hər axşam oradayam, gəlin masazıra. Axşamlar elə orada oturağın, əziz dostlarımız, bizim tamaşaçılarımız. Bizim bir balaca tamaşaçımız var, tamaşaçılar onu tanıyırlar da. Onu təqdim edək şəkilinə, Müşfiq. Bu baldır, bal. Lale, zəhmət olmasa nömrələrimizi götürək efirdən. Reklamlara ayrılacaq indi. Bu şirin balanın adı bilirsiniz nədir? Bu mənim balaca qardaşımdır. Yəni tamaşaçılarımız bilsinlər. Bircə saniyə. Bircə saniyə, baxaq. Bu mənim balaca qardaşımdır. Görürsünüz? Deməli, bax, bu dəqiqə bilirsiniz nə inir bu, Anar? İnanmazsan. Göstərək, Lale. Bax, bu dəqiqə oturub televizorun qabağında səni izləyir, ay Anar. Allah saxlasın, Allah saxlasın. Elman dadı. Elman balamız, Allah saxlasın. O, Instagramın məşhur Elmanı, bax, budur. Biz reklamlara ayrılırıq, birbaşa həm də reklamlara ayrılırıq, musiqiçilərimizlə bərabər getdik reklamlara.
Belə əziz tamaşaçılarımız, reklamlardan döndük. Qayıtıq xatırlatmaq istəyirəm ki, proqramımızın baş sponsoru Patron Günəbaxan Tumları, Silk Plaster Maya Divar Örtükləri, Milano Hospital, Enes Təmizlik Dünyası, Avista Group, Marbuk Tikrurla Mağazalar Şəbəkəsi, Xəlifə Şadlıq Sarayı sponsorlarımızdandır. Təşəkkür edirəm və mən sonda geyinmə görə, zozana, saç düzünmə görə Art Studiyada çalışan usta Mirimizə təşəkkür edib sizinlə sağ ollaşıram. Bugün Anar Piriyev nəğməli qonağımız oldu və Carulla da burada gözəl bir bişirdi, balıq ləvəngi hazırladı, tərəvəzli balıq ləvəngi hazırladı bizim üçün, əli qolu var olsun. Sabah da inşallah Carulla tam fərqli bir tərzdə mətbəximizdə olacaq və sonda Anar Piriyevdən gözəl bir nəğmə ilə, gözəl bir ifa ilə özünüzə yaxşı baxın deyirik. Sabahları eyni saatda, eyni vaxtda Ali Purmehir, bizim İranlı müğənnimiz təşrif buyuracaq gözəl nəğmələri ilə studiyamıza. Özünüzə yaxşı baxın. Balamın azı balam, bir də Rüstəm balamı salam deyirəm. Ceylan amanlı Ceylan, aman yamanlı Ceylan, üşürmə dememiştim çay tamamlı Ceylan. Ceylan amanlı Ceylan, aman yamanlı Ceylan, üşürmə dememiştim üç ay tamamlı Ceylan. Yeah.